Prezident İlham Əliyev Türkiyənin Millətçi Hərəkat Partiyasının sədri müavini Ankaradan deputat Məvlud Karakayanı qəbul edib. Məvlud Karakaya partiyanın sədri Dövlət Başçalının salamlarını prezident İlham Əliyevə çatdırıb. O, dövlət başçısının rəhbərliyi ilə vətən müharibəsində qazanılan zəfər münasibəti ilə prezident İlham Əliyevi təbrik edib. Prezident İlham Əliyev Dövlət Başçalının salamlarına görə minnətdarlığını bildirib və onun da salamlarını Millətçi Hərəkat Partiyasının sədrinə çatdırmağı xahiş edib. Dövlət Başçısı vətən müharibəsi dövründə Türkiyənin Azərbaycana göstərdiyi siyasət siyasi, mənəvi və diplomatik dəstəyi xatırladıb. Müharibə dövründə Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın bəyanatlarının Azərbaycana böyük dəstək olduğunu deyən prezident İlham Əliyev Türkiyənin Hakim Ədalət və İnkişaf Partiyasının müttəfiiqi olan Millətçi Hərəkat Partiyasının sədri Dövlət Bağcalının da açıqlamalarının siyasi, mənəvi önəm kəsb etdiyini deyib. Millətçi Hərəkat Partiyasının sədri müavini Mövlüt Karakaya Azərbaycanın işğaldan azad edilən torpaqlarında mədəniyyət və incəsənət təmayüllü məktəbin insilə bağlı təşəbbüs barədə dövlət başçısına məlumat verib. Bu xüsusda Azərbaycanın təhsil naziri və digər rəsmi şəxsləri ilə görüşdüyünü bildirib. Prezident İlham Əliyev bu təşəbbüsə görə təşəkkürünü bildirib, azad edilmiş torpaqlarda aparılan bərpa və şəhərsalma işləri çərçivəsində bu təşəbbüsün nəzərə alınacağını deyib. İşğaldan azad olunan ərazilərdə şəhərlərin baş planlarının hazırlandığını vurğulayan dövlət başçısı məktəb binası üçün müvafiq yerin seçilməsi məqsədi ilə müvafiq təlimatlar verəcəyini qeyd edib. Səfət zamanı Azərbaycanla Türkiyə arasında qardaşlıq və dostluq münasibətlərinin uğurlu inkişaf perspektivləri ətrafında fikir mübadiləsi aparılıb.